yoldaşının qardaşı da daş altında şəhid olubdur. Bəli, yəni bunlar tamamilə şəhid ailəsidir. Öz valideyni, özünün qayını, oğlu da müharibədə çox belə qabiliyyətlə iştirak elədi. Xanım, bilirəm ki, sevinciniz hədsizdir sizindir. Sevincimizin hüdudu yoxdur. Mən bugün bircə kəlmə işlədə bilərəm ki, biz bugün artıq Şuşalı Şuşalıyıq. Bunun üçün Ali Baş Komandanımıza, şəhidlərimizə və qazilərimizə minnətdarıq. Allah həmişə yar və yardımcımız olsun. Amin. Sağ olun. Yaxşı, sağ salamat. Xoşbəxt yaşayın. Çox gözəl gündür bizim üçün. Xoş gündür. Allah prezidentimizə dəyməsin. Allah qazilərimizə dəyməsin, can sağlığı versin. Şəhidlərimizə Allah rəhmət eləsin. Onların qarşısında baş əyirik ki, bugünkü günü, bugünkü sevincimizə yaşadılar. Çox xoş gündür. 32 ildir ki, 32-ci ildir. Öz doğma yerimizə, yurdumuza, elimizə, obamıza qayıdırıq. Təşəkkür edirəm. Çox sağ olun. Sağ olun, yaxşı yol, sağ salamat gedəsiniz inşallah.